Salam, bioloji müəllimə Cənnan məllim. Bu gün sizə 8-ci bölmənin son mövzusu olan keçiricilər və dielektriklərlə tanış olacağıq. Motivasiya bölməmizdə veririk ki, naqillər metaldan hazırlanır, üzəri isə plastik materiallə örtülür. Sizcə bunun səbəbi nədir? Biz bir çartıq elektrik cərəyanını elektroda nəcəsinə yaranaçı, qltdnın nizamlı hərəkət nəcəsinə yaranaçı, elektronun nizamlı hərəkətidir. Naqil də baş verir. Gördüyünüz kimi bu uç istə naqildir. Naqillər isə plastik materialla örtülüb. Bilirik ki, naqildə elektrik cərəyanı mövcuddur. İnsanın həmin elektrik cərəyanından naqildən təcrid edilməsi üçün üzəri plastik materialla örtülür. Üçüncü bu zamanda toxuna bilərik. Bu zaman toxunduqda bədənə təhlükəli hadisənin qarşısını almaq üçün istifadə olunur ki, bu fərzisdə nə adlanır? İzolasiya adlanır ki, dərsimizdə daha yaxından tanış olacağıq bunla. Fəaliyyət bloğumuza baxaq üç bütün materiallar elektrik cərəyanını keçirirmi? Biz görürük ki, burada dövrə var. Lampadır, açardır, açıq aldayıb da batareyadır. Bunun ucunda isə naqillərin uçları vardır. Müxtəlif materiallar verib bizə. Naqillərin uclarını bir-bir toxunduqda lampanın yanıp yanmamasına əsasən fəaliyyət görəcəyik. Bizə birinci verib metal qaşıq. Metal qaşığı bura yaxınlaşdırdıqda əlbəttə ki, açarı sorudan bağlayırıq kampanyanın pəmatını bilməyəcəyəm. O zaman lampanın yandığını müşahidə edəcəyəm. O zaman lampa yanacaq, yanacaq. Metal sancaqda yerləşdirsə həmçinin yanacaq. Amma kağız parçası əlavə etdikdə, açarı qapadıqda heç bir şey baş verməyəcək. Yəni lampanın yanması baş verməyəcək. Buna görə kağız parçasında olmayacaq. Alüminium foloda da yenə metalda kimi yanacaq. Plastik qaşıqda da, pozanda da kağız parçası kimi bunlarda da heç bir yanma baş verməyəcək. Hansı materiallar cərayanı keçirir, onsa keçirmir. Cərayan keçirməsə də məhdət. Biz bilirik ki, lampanın yanması artıq cərayanın keçirildiyini göstərir. Deməli, metal qaşıq, metal sandıq, alüminiya folqa cərayanı keçirdi. Amma çay stətsəsi, plastik qaşıq, toz artıq cərayanı keçirməyən maddədir. Burada da materiallar, materiallardır. Daha doğrusu, buradakı materiallar dair hansı nəticəyə gəlməyə olar? Əlbəttə ki, materiallar burada nətcəcəci iki yerə bölünür. Elektrik cərəyanı keçirən materiallar və bir də keçirməyən materiallar. Dərsimizdə bundan daha yaxından tanış olacaq ki, elektrik cərəyanı keçirən materiallar keçicilər, keçirməyənlər isə dielektriklər deyəcək. Elektrik avadanlıqlarının bu maqələlər üçün plastik materialla örtülməsi necə səadədirdiniz? Biz dedik ki, insanla təcrid olunması üçün Yəni insanna da elektrik cərəyanının keçməməsi üçün izolyasiya passı aparılır ki, naqillərin üzəri plastik materialla örtülür. Çünki naqillər metaldan hazırlanır. Metal da bilir ki, foton blokumuzda düşürdü. Artıq elektrik cərəyanı keçirir. Bizə de elektrik cərəyanının insana dektircəyin keçməməsi üçün üzərlə plastik material örtülür. Çünki plastiklər dielectric delikliq və elektrik cərəyanını keçirmir. Keçək dərsimizdə bəzi material elektrik cərəyanı keçirir, bəziləri keçirmir. Bəs bu səbəb nədir? Bəzi materiallarda elektronlar nizamlı hərəkət edə bilirdi, halda bəzən də hərəkət edə bilmir. Elektrik cəlin keçirən maddələr keçiricilər və ya naqillər deyilir ki, burada da elektronlar nizamlı hərəkət edə bilər. Ammetlik tərin keçirməyən materiallar, setki elektriklər deyilir ki, burada da elektronlar nizamlı hərəkət edə bilmirlər. Tətiricilərə mis, dəmir, alüminium folqa, dəmiri bisməli misa göstərmək olar. Dielektriklər plastik qaşıq, pozan, taxta, plastik və şüşəni göstərmək olar. Elektrik davamqonduktorun yaxşı keçirdiyi üçün met metallardan hazırlanmış naqillərdən istifadə olunur. Onların üzərisə insanlar təhlükəsizliyini təmin etmək üçün təhlükədən qorumaq üçün xüsusi plastiklə örtülür. Çünki plastiklər dielektriklərdir, elektrik cəlinə keçirmir. Ağ davamqonduktorun metal sərhədin dielektrik materialla örtülməsi isə izolyasiya adlanır. Materiallər də keçirici və ya dielektrik ola bilərlər. Aha, əlbəttə. Bizim cari ikinci fəaliyyət blokumuz. İkinci fəaliyyət blokumuza çəkiclə baxsaq, yenə batareyadır, açardır, lampadan və parton elektrik dövrəsidir. Lampa ilə batareyanı birləşdirən naqillər ayrıbda hər birini suya yerləşdiribdir. Bunlar suyun düşməməsi üçün uçlarını sancaq yerləşdirib, yəni ağır olsun, sudan naqillər su ilə dolu stəkandan çənəyə çıxmasa, süşüb düşməsin deyə. Bəli, bizə nə verilib? İlk öncə qaynadılmış su, sonra 1 qaşıq duz əlavə edirik. Sonra 2 qaşıq və 3 üç qaşıq. Üçüncü qaynadılmış suya naqilə daxil edirik. Bu zaman görürük ki, biz fəaliyyət, fəaliyyət nəticə görək ki, lampa yanmayacaq açar qapatdıqdan sonra. Niyə? Çünki qaynadılmış su deməli, əgər lampanı yandırmırsa, deməli nədir? Elektrik cəhəni keçirmir. Elektrik cəhən keçirmək maddələrsə dielektrik qaradlardı. Demə qaynadılmış su nə tip dielektrikdir. Biz də namışdı bu salsı suyu çürdüm, soyuşdurdum. Amma Sonra ona bir qaşıq duz əlavə edirik. Bu zaman görürük ki, lampa çözəlməyə başlayır. Sonra 2 qaşıq qəlav edirik. Bu zaman lampa yanır. 3 qaşıq qəlav edirik, artıq parlaqlaşmağa başlayır. Deməli, duzlu su nə edir? Elektrik cəlinin keçiricilərinə aiddir. Amma qaynadılmış su dielectricdirə aiddir. Deyil qaynadılmış su keçirici yoxsa dielectricdir? Dielektrikdir. Siya duz əlavə olunduqda onun keçiriciliyi necə dəyişir? Bunun səbəbi nədir? Biz siz kimi fənnində də öyrənəcəksiniz, çünki Əgər tuz suda həll olduqda müsbət və mənfi yüclü zərrəciklərə parçalanır. Bu zaman zərədiciyən axını baş verir. Bəs əvvəlcə dərsdəmiz demişdik ki, biz elektrik cərəyanı zərrəciklərin hərəkət nəticəsində yaranır. Yəni zərriciklər hərəkət çoxaldıqda bir qız cərəyan yaranmağa başlayır. Bunu bir duz əlavə etdikdə də eləticə suyun keçiriciliyi necə dəyişir? Əlbəttə ki, artacaq. Bəli, bu nəticəyə gəldik. Soraqan adım su. Burada səbindədir. Dileqli kolçun cərəyan keçirmir. Tuz su da həll olunduqda müsbət-mənfi yüklü zərrəciklər ayrılır. Belə xassəyə yüklü zərrəciklər əlavə olunur. Buna görə də tuzlu su elektrik cərəyanını keçirir. Sonra bilirsiniz bu bölməsində maraqlı məlumat verir. Qələm ağacının içində siqrafit metal olmasa da, qrafit metal olmasa da elektrik keçiricisidir. Aha. Qayındırmış suya daha çox tuz əlavə edib qarışdırdıqda suda yüklü zərrəciklərin miqdarı çoxalır. Məlum keçiriciliyi artırır əndərimizi yudduğumuz qan suyunda tərkibində həll olmuş müxtəlif duzlar var. Həmçinin insan tərlediklədə. Onların bədəndən su nə birlə də duzla ifraz olunur. Buna görə də yaş verən əməllərlə elektrolit avdan toxunmaq olmaz. Çünki duzların suda məhlulu keçiricilərdir, elektrik cəlyanına keçirirlər. Buna görə də əməllərinə yaş ədənə icmını toxunduq, elektrik keçməsi baş verə bilər. Sonra öyrəndiklərinizi tətbiq edim bölməsində çığdır tərcəsizliyi qaytalarını oxuyan balıqları əsfaslandırın. Elektrik küvasına hər hansı əşya daxil etmək olmaz. Bu çox zaman az yaşlı uşaqlarda baş verir ki, onlar əlləmində çansız əşyaları yani, bizə karandaş olsun, ə, qələm olsun, müxtəlif məktub olsun, ismal olsun, elektrik küvasına daxil edirlər. Bu zaman böyüklərin nəzarəti, böyüklərin nəzarəti böyükləri kənar etməməlidir. Bu zaman üçüncü bədii xəsasərlər baş verə bilər. Naqilləri əllə toxunmaq olmaz. Düzdür, çünki naqillər üzəri açıq ola bilər. Bu zaman əlimizlə toxunduqda bu zaman elektrik cərəyanının vurması baş verə bilər ki, bu da bədbəxt hadisələrə yer açır. Buna görə yerdə bu cür naqillər gördükdə böyüklüklə xəbər vermək lazımdır. Nəm və yağış altında avadanlığa toxunmaq olmaz. Duşda və hovuzda elektrik avadanlığından istifadə etmək, etmək təhlükəlidir. Düzdür, biz bəyəxdə dedik ki, Ə, suyun tərkibində müxtəlif duzlar olur. Bizim nəm və yağ şəllərimiz həmin elektrik kablından keçirdidə. Axı duzlar istəməklə keçiricilər aittir. Buna görə də elektrik keçməsi baş verə bilər. Elektrik tərcüsunun ağızları cəzmək olmaz. Yaxınlıqdakı elektrik kabeli ağızları dırmışmaq olmaz. Çünki biz o elektrik kabeli azdı olan elektrik kabeli haqqında məlumatımız yoxdur. Onun üzər açıq da ola bilər. O zaman bədəvət təsadüfə şevlə ifi kabelə yaxınında çərpələy üstünmək təhlükəlidir. Düzdür, çünki çərpələy həmin elektrik maqillə istəci ola bilər. Çəkbişdə həmin elektrikla ilişdikdə yenə bədəvəx hadisələr baş verə bilər. Elektrik cərəyanına məruz qalmış şəxsi əllə toxunmaq olmaz. Niyə? Çünki artıq onun bədənində elektrik cərəyanı var. O elektrik cərəyanına məruz qalıb. Biz onu əllə toxunduqda bizə də elektrik cərəyanı keçə bilər. Əksinə onun taxta və ya plastik kimi dielektrikdan hazırlanmış bir əşya ilə elektrik mənbəindən uzaqlaşdırmaqla xilas etmək olar. Son öyrənildişlərinizi yoxlayın. Keçiricilər 3 nümunə göstərin. Keçiricilər dedik ki, elektrik cəlin keçirən maddələrdir. Elektronlar nizami sərlə hərəkət edir. Keçicilərə göstərə bilərik: metal məftil, buzların içində məhllulları, alüminium folqa və s. Dielektriklər 3 nümunə göstərin. Dielektriklər dedik ki, elektrik cəlin keçirməyən maddələrdir. Burada elektronlar nizami hərəkət etmirlər. Buna da rezinin ipi, şüşəni, saxsını, saxsı qabı və s. göstərmək olar. Üçnə üçün tələpətlərdə dəstək və ağız hissə metaldan hazırlanıb, görək ağız hissə metaldan hazırlanıb. Amma dəstəyin üstü plastik materialla örtülübdü. Bura da dəmirdən hazırlanıb, amma plastik materialin örtübün səbəbi nədir? Biz dərsimizdə deyicə bu proses nədir? İzolasiya səbəcisidir. Dəmir elektriki yaxşı keçirən maddədir. İnsanın da elektrik cəriməsi baş verməməsi üçün on istənilən plastiqlə örtülür. Çünki onlar hətta bir naqili məsəni təmir edəndə insan kəlpətinin istifadə edir. Bu zaman elektrik insana da elektrik cərəyanı keçməməsi üçün, elektrik cərəyanı məruz qalmaması üçün dəstək hissə plastiqdən hazırlanır ki, insan bu hissə vasitəsilə dəstək alır. Su hansı halda keçiricidir, hansı halda dielektrikdir? Biz ikinci fəaliyyət blokumuzda göstərdik ki, su təmiz olduqda, yəni qaynadıldıqda tərkibindəki birləşmələrdən azad olduqda dielektrikdir. Amma suyun tərkibində çox tuzlar olduqda, məsələn, duzlu su e, özü nədir? Keçiricidir. Bəndə bu günlük bu qədər. Gələn bölmədə görüşərik. Videonu söndəyə yazmağı, videonu bəyənməyi və kanalı abunə olmağı unutmayın. Sağ olun, hələlik.